Natiq Behbudov adlı İsmaili şəhər 6 nömrəli tam orta məktəbin 11 A sinifinin 8 şagirdi Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən qəbul imtahanlarında 600-dən çox bal toplayıb. Onlardan biri isə 700 bal yığıb. İsmaili rayon təhsil şöbəsinin müdiri Rasim Orucov Azvision açıqlamasında bildirib ki, şagirdlərin yüksək nəticələr göstərməsi gözlənilən idi. Stat: 6 nömrəli məktəb rayonun ən yaxşı məktəblərindəndir. Hər il 3-4 məzun 600-dən çox bal toplayıb. Bu il bu rəqəm 2 dəfə artdı. Bir şagird 700 bal, qalan 7 şagird isə 600-dən yuxarı nəticə göstərib. 700 bal toplayan şagird Vasif Əsədovdur. Sabrina Yolçiyeva 656, Ramil Ağayev 655, Səbinə Kərimova 635, Murad Hacıyev 620, Rəşad Musayev 616, Kənan Məmmədov 610, Ceyran Metiyeva isə 605 bal toplayıb. Təhsil şöbəsinin müdiri bildirib ki, müəllimlərin apardığı uğurlu iş nəticəsində gözlənilən nəticələr əldə edilib. Onun sözlərinə görə, son 3 ildir ki, rayonda 700 bal toplayan şagirdlər olub. 6 nömrəli məktəbdən 2 700 bal toplayan şagird gözlənilirdi. Lakin bir özünü doğrulub. Elvin Abdülqədirov, Bəxtiyar Məmmədov, Azvision TV. Thank you.